Gözdən Əllər Cəmiyyətinin sədri Səmiyar Abdullayev dünən keçirilən mətbuat konfransı ilə bağlı Kanal 13-ə qarşı tərəf olaraq danışdı. O bildirdi ki, vətəndaşlar mənə qarşı iftira və şər atır. Mənim şəxsi nüfuzuma zərər gətirirlər. Cənab Abdullayev müsahibəsində qeyd etdi ki, Mübariz adlı şəxsi şəxsən tanımır və heç zamanda görməyib. Nə də ki, zərər çəkənləri tanımır. Onun adından verilən arayışları özləri hazırlayıb və müvafiq orqanlara təqdim ediblər. Sən 70 min, 80 min manat pul vermişsən, demişsən 3 dənə ev alır. 20 min ev var Nərmanovda. Axı sənin ağlı şuurun kəsmir ki, bu bina dövlət vəsaiti hesabına tikilib, bu insanlar üçündür. Sən necə gedib oradan o evi ala bilərsən? Hətta bunu maraqlı olaraq, dünən o mətbuat konfransında çıxış edən Mübariz adlı şəxs, mən onların, o mətbuat konfransında olan nümayəndələrdən biri ilə də çağırmışam, dəvətləmişəm hətta burada, bir ay bundan, iki ay bundan qabaq. Demişəm ki, biz də maraqlıyıq ki, bu məsələ araşdırılır. Ona görə siz gedib istindaqa ifadə verməlisiniz. Hətta istindaqın rəisindən də görüşmüşəm. Mən xahiş etmişəm ki, həmin bu insanları qəbul edeyim, onları dinləyin. Hətta bu gün xüsusilə də bilirsiniz ki, bu işdə vasitəçilərdən də biri ev alqı satqısı ilə məşğul olan maklerlərdir. Məzahirlə bunlar bir şəbəkə qurublar və bu adamları cəlb ediblər, aparıblar, məzahirlə görüşdürüblər, müxtəlif miqdarda vəsaitdə pul alıblar, bir hissəsini özlərinə götürüblər, bir hissəsini də məzahirə veriblər. Mən bunu bildirmişəm, əgərləri mənim özüm maraqlıyam, özləri də bilirlər ki, istintaqdan da bugün biz şey edirik ki, bu istintaq sürətləndirilsin, burada günahı kimdirsə, günahkarlara kimdirsə cəzasını çəksin. Bugün bizim şərəf və ləyaqətimizi deyək ki, bugün kütləvi informasiya vasitələrində, nə bilim, korrupsioner dəstə, rüşvətxor dəstə, axı, bunlar mənə o pulu veriblər ki, bugün mənim ünvanımı onu söylüyürlər. Mən özüm bunları aparmışam istintaqa ki, gedin orada ifadə verin, bu məsələlərə aydınlıq gəlsin. Əgər bunun oradan gətirilməsi ilə bağlı bilirsiniz ki, Almaniya hökumətində bugün hüquq mühafizə orqanları 5 nəfərin izahatını göndərə bilməz. Əgər 156 iddia edirsə, 156 şəxs varsa, 156 nəfərdə izahat verməlidir və bu dövlət səviyyəsinin Kırpov xətti ilə bu məsələ qaldırılmalıdır, onun ekstradisiya olunması, ölkəyə gətirilməsi. Ondan sonra əlbəttə ki, kim? İndi bunlar elə başa düşürlər ki, bu günləri birdən bizə də deyirlər ki, əş məzahiri tutub gətirsinlər, biz pulumuzu kimdən almalıyım, mən başa düşmürəm, sən mənə pul vermirsən ki, mən sənə gətirin pul verin. Pulu kimə vermirsən, əlbəttə, alınacaqsa, pul durursa alınacaq, olmayacaq, müvafiq qaydada məsuliyyəti var, ölkə qanunvericiliyinə uyğun olaraq tədbir görüləcək, onun haqqında həbs olunacaq, əmlakı varsa, nəyi varsa da dəymiş ziyan satılıb, ya nədirsə insanlara ödəniləcək. İndi bəzi bunların içində başa düşürəm, insanlar var, həqiqətən evsiz, eşiksiz qalıblar, çətin vəziyyətdə qalıblar. O bütün əmlakı şey aranan olacaq. Bilirsiniz, o adam söhbət o əmlakdan, o zərər çəkmişlərdən bir neçəsi bizdə olan məlumata görə bu qasmamışdan bundan əmlakını alıblar, pullarını alıblar. 100 nəfərdir, 50 nəfərdir. Söhbət bugünlər əsas bu işi, yəni bu müxtəlif dövlət qurumlarının bizim adımıza bu mətbuat konferansı keçirən 5-6 nəfər şəxs var orada. Onlardır ki, iddia edirlər. Mən yenə deyirəm, onlara özümü tuturam ki, mən Allah şükür onların heç birində nə ünsiyyətdə olmamışam, nə onların heç bir münasibətdə də olmamışam, onların hər hansı bir, deyək ki, bizə... Sonda bir sual verir, belə bu gəlir həmən söhbət açır. Siz həmən o aldanmış şəxsləri, onların aldanıldığı vaxta qədər hansısa birini görmüşsünüz mü, tanıyırsınız? Xeyr. Mən görməmişəm, onlarla heç bir əlaqəm də olmayıb. Mən sadəcə olaraq bu məsələni deyirəm, aprel ayında onlar bizim ofisə gələndən sonra ki, bizi aldatıblar, ev verəcəkdilər sizdə. Ondan sonra bu məsələlərə aydınlaşdırıb, qaçandan sonra bu məsələlərə aydınlaşdırıb, ondan sonra bir neçələrini görüşmüşük. İcra hakimiyyəti, yerli icra hakimiyyəti tərəfindən də qəbul olunub, onlara bildirilib ki, biz başa düşürük, siz dələduzun birinin qurbanına çevrilmişsiniz, bir nəfər yox, bir neçə dələduzun qurbanına çevrilmişsiniz. Bu dələduz bugün indi iddia edir, yenə deyirəm ki, birdən yenə də sizin kanal vasitəsilə mən bəyan edirəm ki, bu günlər onların əlində hər hansı insanın cinayətkar, hər hansı bir şey var, əlində insanın fakt olmalıdır. Əlbəttə bizim əlimizdə bu fakt var, ona əsaslanılır ki, məzahir bəli bu işləri törədib cəzasını alacaq. O ki, qaldım mənim və müxtəlif dövlət qurumlarının adına bu cür şantajlar, böhtanlar şey deyirlər. Bu əlbəttə heç cür qəbul olunmur, bir mənalı şəkildə mən bunu rədd edirəm. Çünki bu insanlar bilməlidirlər ki, bugün o dediyim kimi həmin o insanların içərisində məzahirlə əlaqədə olan insanlar var. Bunlar ancaq və ancaq bütün şeyi, burada baxıram ki, onların söylədiklərinə elə danışırlar ki, ya məzahir heç nə eləməyib, bütün bu işləri biz eləmişik. Əlbəttə bu məsələ belə qəbul edilə bilməz.
Bugün bizim hüququmuzdur bu məsələyə münasibət bildirmək. Mən bildirirəm, bir daha deyirəm ki, bu məsələlər yaxın ki, bugün istintaq artıq gedir, araşdırılacaq. Olay iddia elədiyi kimi heç kim baxmır, zədlamir, əsasızdır. Kifayət qədər dövlət qurumlarında bu məsələlə bağlı məlumatlar var. Həmin qurumlarda maraqlıdır ki, bu iş araşdırılsın və kimin cəzası nədir, odursa çəksin. Mənim bunlara tövsiyəm yenə odur ki, istintaqla, hüquq mühafizə orqanlarla əməkdaşlıq etsinlər, əllərində nə məlumatlar varsa təqdim etsinlər və bir şeyləri başa düşməlidirlər ki, bugün o məzahiri kölgədə gizlətməklə, mənim və digər dövlət məmurlarının adını hallandırmaqla bunlar heç nəyə də nail ola bilməyəcəklər. Çünki bilirsiniz, onlar bilməlidirlər ki, günahsız kiməsə şantaj, böhtan atmaq heç ən azı insanlıq, müsəlmanlıq Allahın yanında da günahdır.